Özümüzü və insanları daha yaxşı başa düşmək psixoloq kömək olar. Psixoloq gözrə fəlsəfə doktoru Ramizə Oqtayqızı növbəti suala cavablandırır. Özünə inamı necə artırmaq olar? Özünə inamı olmayan insanlar təbii ki, müxtəlif formada bir özünü göstərə bilər və səbəbləri də fərqlidir. Səbəblərin bir çoxunu mən sizə qeyd edəcəm. Burada uşaqlıq dövründə aldığı travmalar, uşaqlıq dövründə ailə münasibətlərinin düzgün olmaması, ailədə həmin insanın özünün dəyərli olmaması, ailədə həmin uşağa diqqət yetirilməməsi, dəyər verilməməsi, onun önə çəkilməməsi, məktəb yaşlı dövründə artıq məktəblərdə öz sinif yoldaşları arasında daim şəkildə aşağılanması, özünü etə bilməməsi təbii ki, özünə inamın aşağı düşməsinə səbəb ola bilər. Bir sözlə, özünə inam kiçik yaşlarından formalaşdırılmalıdır. Hətta 3 yaşlı, 4 yaşlı uşaqlarda sərbəst şəkildə özünə inam formalaşdırılmalıdır. Bunun üçün də çox sadə bir yolları var, mexanizmləri var. Valideyn davamlı olaraq övladına mən sənə inanıram, mən sənə güvənirəm, sən mənim üçün ələsən, sən mənim üçün əvəz edilməzsən, sən bu işi bacararsan kimi ifadələr kiçik yaşlı uşaqlıqdan başlanarsa, bu yeniyetməlik dövründə də bu şəkildə davam edəcək və ərgəllik dövrünə də təbii ki uğurlu şəkildə gedəcəkdir. Özünə inamı olmayan insanlar təbii ki həyatda uğur da qazana bilmirlər və hətta da davamlı olaraq uğursuzluqlara düşər olurlar. Hansısa bir işin neqativ sonluğu, mən bacarmıram yenə də, mən bunu edə bilmirəm, görürsünüz, məndə alınmır, mən uğurlu biri deyiləm, mən ümumiyyətlə dünyaya niyə gəlmişəm? Ölsəm yaxşıdır. Bu kimi ifadələri çox tez-tez görə bilərik. Ailə qurarkən, ailə münasibətlərində belə bu halları biz uzunmüddətli görə bilərik ki, mən bacarıqlı yəni mən heç nəyi bacarmıram, düzgün uşaq tərbiyə etmirəm, həyat yoldaşımla da düzgün davrana bilmirəm. Məni eşitmək istəmir insanlar kimi şikayətlərlə biz tez-tez rastlaşa bilərik. Bunların olmaması üçün təbii ki, yenə də psixoloji dəstək çox vacib məsələlərdən biridir, amma ən vacib məsələlərdən biri bizim valideynlərin öz övladlarının körpə yaşından özünə inam hissinin formalaşdırmasıdır.